Salam əziz tamaşaçılar. Aşağı Kərvansaray. Çingiz klubu. Rəhmətli Çingiz Mustafayevin adına klub. Yuxarı Kərvansaray. Yer belə bir yerdir. Adı da Sultan House kafesi. Həmişə soruşursunuz ki, Şəkiyə gələrkən ailə üzvləri ilə harada oturmaq olar, milli mətbəxin yeməklərindən dadmaq olar, çay içmək olar. Sizə belə bir yeri təqdim eləmək istəyirəm. Kökə ağaclarının altında, sərin bir yerdə. Panoraması az da olsa dağlara görüntü ilə bir yerdir. Belə bir xudmani yerdir. Sultan House kafedir adı. İçəridə yer də var əyləşmək üçün. Ailə üzvləri özlə gəlib. Rahatlıqla oturub sifarişlərinizi verə bilərsiniz. Təbiətin qoynunda əsrlərlə tarixi olan dəyərli yerdə vaxtınızı səmərəli keçirə bilərsiniz. Reklam üçün çəkiliş deyil. Ailə üzvlərindən biri bildirəndə ki, qonşuluqda yaşayan insanlardan biri belə bir kafeni işlədir. Çox sevindim. Ona görə ki, həmişə qeyd olunan ailədən yaxşılıq görmüşük. Yaxşı qonşunun yaxşı işinə, yaxşı gününə sevinmək lazımdır. Salam Elçin. Salam. Müsahibə almaq olar? Olar, niyə olmaz? Mən müsahibə deyəndə belə öz aramızda müsahibə deyirik. Bəli, bəli, bəli. El arasında. Birincisi xeyirli olsun. Sağ olun, çox sağ olun. Belə bir gözəl yerdir maşallah. Xeyirisindən olsun. Sağ olun, maşallah. Gəldim, gördüm. Hər dəfə yoldan keçəndə belə fikir vermirdim ki, insanlar ailə üzvləri ilə əyləşib yemək yeyirlər, çay içirlər. Narahatçılıq olmasın. Turistlər də çox gəlir bura? Bəli, bəli, gəlirlər. Yerli və yabancı turistlər gəlir. Ay maşallah. Hamısı da razı qaldılar bizim milli mətbəximizdən. Mangal yeməklərindən, qazan yeməklərindən və təndir yeməklərindən. Bunların hamısı burada professional aşbazlar, yəni mangalçılar tərəfindən. Və personalımız da Allaha şükür çox güclü personaldır. İdman kompleksi kimi dünya miqyaslı yerlərdə işləyib gələn personaldır. Çox gözəl xidmət edirlər. Yəni, yerli və yabancı turistlərin hamısının xoşuna gəlir, gedəndə də bizə təşəkkürlərini bildirirlər. Xeyirlisindən olsun. Sağ olun, bəs Şəki mətbəxindən? Şəki mətbəxindən bizdə mangal pitisi var. Yəni, lülə kebabın döymə əti ilə eləyirlər, döymə ilə. Bəli. Döymə üsulu ilə. Tikə kebablardır, şeylərdir, dana bastırmasıdır, yəni belə şeylərdir. Əsasən indi qazan yeməklərini də Allah qoysa yavaş-yavaş biz istəyirik
güc verək. İnşallah. Topuların içində dolmalardan, tənək dolmasından, yarpaq dolmasından tutmuş, yəni buğlamaya qədər, nə bilim başqa yeməklərə qədər. Mən özüm yeməklərin, yəni rus dilində desək, qurmanıyam. Yəni hər şeyin ən yaxşısını istəyirəm həmişə. Az olsun, yaxşı olsun deyə beynimdə tuturam, amma bizdə burada porsiyalarda yəni şey də öyle, az da öyle, yaxşıdır. Maşallah. Belə doyumludur, tutumludur. Söz şəsən niyə olmasın? Buyurun. Şəkillərə, qurmanlara, aşbazlara verilən ən başlıca sual budur. Balva var? Balva olacaq Allah. İnşallah. Ona görə ki turistler de soruşurlar, elbette, yerliler soruşur, xariciler de hatta soruşur ki, bəs o balva ne olan şeydi? Şəkinin yani pitisi ne kadar məşhurdursa, balvası da bir o kadar məşhurdur. İnşallah ki, eləmək lazımdır onların hamısını. Ay maşallah. Qiymətlə bağlı insanlar əsas narahat eləyən məsələ odur ki, qiymət... Qiymət tam normal qiymətlərdir. Tam normal Şəkin qiymətlər. Digər yerlərində verilən qiymət cədvəlindən Heç də fərqli deyil, yox, heç də fərqli deyil. Ola bilsin ki, yəni başqa pitilərlə 1 manat fərqli olsun. Yəni manqalda pişirdiyə görə, manqalda pişirdiyə kömür işlədilir. Əsas yəni o kalkulyasiyaya görə. Bəli. Ola bilsin ki 1 manat fərqli olsun. Yəni qiymət siyasəti düzgündür, normal. Eyni qiymətdir, bəli, tam normal qiymət. Əsas elə odur. Burada hüquq mühafizə orqanlarının əməkdaşları nəzarət edirlər ki, burada gəlib cəmaat məsələn ailə otururlar, burada gəlib kimsə qışqırmasın, bağırmasın, narahatçılıq eləməsin. Allah şükür bizim əhalimizin o qədər yüksək mədəniyyəti var ki, heç hüquq mühafizə orqanlarının o ehtiyac da yoxdur. Hüquq mühafizə orqanları da öz işlərini tam anlamı ilə öz işlərini görürlər Allah şükür. Yəni heç bir problem yoxdur burada. İnsanlarımız da bu məhəllənin cəmaatı da, bu ümumiyyətlə şəhərimizin cəmaatı tam olaraq asayiş qaydalarına, davranış qaydalarına riayət eləyirlər Allah şükür. Hə. Bəs bir dənə də sual verim. Bəli. Vaxtınız çox almır. Yox, yox, əstəğfurullah. Bu həmişə insanlar deyir ki, o köhnə bayramlar köhnədə qaldı, köhnə kişilər köhnə vaxtlarda qaldı, köhnə nənələr, babalarımız köhnə vaxtda qaldı. İndi bir dənə mən sual verim. Bu Şəkin qonaqpərvərliyi köhnə vaxtlarda qalıb, yoxsa həmənki qaydada davam eləyir? Valla, mən belə deyərəm ki, Azərbaycanın digər bölgələri də Allah şükür, yəni istəyir Qax, Balakən, Zaqatala, Şəki zonası olsun, istəyir başqa zonalar yəni, olsun. Oğuz Qəbələ hissəsi olsun, istəyir Gəncə zonası olsun, bəli. İstəyir Şəmkir, Tovuz, Qazax zonası olsun. Hər zonanın özünə məxsus qonaqpərvərliyi var. Bütün millətimizdə var bu. Yəni, ay, istəyir Quba Qusar zonası olsun. Yəni o bölgələr bölgələrimizin hamısı canımızın bir parçasıdır. Yəni istəyir mən Şəkidən heç də Qubanı ayırmıram və yaxud Lənkərandan heç də Şəkini ayırmıram. İmişlidə canımız, ciyərimizi. Yəni torpaqlarımızın hər bir qarışı bizim ürəyimizdir. Yəni hər hansı bir yerə gedəndə düzdür Şəkinin özünə məxsus qonaqpərvərliyi var. Amma Gəncənin qonaqpərvərliyi heç də Şəkidən dala qalmır və yaxud Lənkəranın qonaqpərvərliyi heç də yəni Şəkinin də çox Şəki öz yerimizdir. Allaha şükür hamıdan çox istəyirəm Şəkini, amma başqa digər bölgələrimizdə canımızın bir parçasıdır. Ayrı seçkinlik eləmədiyinizə görə mən çox sevindim. Sağ olun, çox sağ olun. Allah canınızı sağ eləsin. İçəriyə belə baxmaq olar biraz. Əlbəttə olar, buyurun. Burada sizdə səs gücləndiricilər var. Bəli. Yoldaşlar gəlib sifariş verəndə milli musiqi nümunələri, bəli, muğamlardır, bəstəkar musiqisidir, bəli. İfa olunur. Milli musiqidən, klasik musiqidən tutmuş, yəni dünya musiqilərinə qədər, Balkan musiqilərinə qədər, Türk musiqilərinə qədər, İspan, İtalyan musiqilərinə qədər hər çeşiddə musiqilərimiz var. Yəni hər o zövqdən asılı olaraq müştərimizin zövqindən asılı olaraq ərəb musiqisindən rus musiqisinə qədər yəni dünyanın çeşidləri var. Bəs turistlərlə ünsiyyət nə tərz saxlayırsınız? Rus dilində, ingilis dilində? Turistlərlə çox gözəl ünsiyyətimiz var. Yəni Amerikan turistlərimiz var idi bu yaxınlarda. Bəli. Ankara'da yaşamışdılar 2 il kimi.
Hayır. Çok güzel Türkçeler var idi. Yani hiçbir problemimiz olmadı. İngiliz turistlerimizde hiçbir problem olmuyor. Yani lazım olan kadar, demirəm ki ben profesyonel dərəcədə ingilis dilini bilirəm, ama özümüzə lazım olan kadar biz əlaqə yarada bilirik turistlerle. Lap yaxşı. Bəs bir dənə də sual vereyim. Bu turizm sektoru ilə bağlı əsas məsələlərdən biri odur ki, dillə bağlı məsələlər. Turizm sektorunda işleyen, turizm sektoruna ait olan insanlar nə məsləhət görürsünüz? Bu dil kurslarına geçsinler, tanış adamlar məsələn varsa, ingilis dil müəllimi işleyen məktəblərdə, ali təhsil ocaqlarında gedib heç olmasa bir az səviyyədə də olsa ingilis dilini öyrənməklə onların bu işlərinə nə qədər xeyir verə bilər? Turistlerin cəlb olunmasından ötəri, dükkanlarda al-verin getməsindən ötəri deyək ki, xidmət sahələrində olsun. Aydın sual. Əlbəttə ki, hər bir insan yani onun ticarət sahəsində çalışıb çalışmamağından asılı olmayaraq nə qədər çox dil bilsə, o qədər özü üçün rahatçılıqdır. Bəli. Yani belə götürək ki, mən şəxsən özümdən götürürəm. Məktəb kursunda bildiyim ingilis dilini illər keçdi. Mən özüm-özümdə elə bilirdim ki, ingilis dilində heç nə bilmirəm. Bəli. Bir zaman gəldi. Dubai'ye getdim. Bəli. Və orada istər istəməz ingilis dilində bir təmas qurmaq məcburiyyətində olursan. Bəli. Və o bir həftə 10 gün ərzində özüm özümdə onu kəşf elədim ki, heç də pis bilmirəm yani ingilis dilini. Yani nəyisə başa sala bilirəm, nəyisə başa düşə bilirəm onlardan. Ümumiyyətlə insan nə qədər çox dil bilirsə, o qədər özü üçün rahatdır. Yani ticarət sahəsində olan insan bir başqa, xidmət sahəsində olan insan bir başqa. Yani bunların dil bilməyin heç bir ziyanı yox. Lap yaxşı. Bəlkə xeyri var ki. Çox yaxşı. Divarlar. Gördüyünüz samanla işlənilib, qamışlarla işlənilib. Bəli, həsirlərlə. Həsirlərlə işlənilib. Bizim cənub bölgəsindən sağ olsunlar dostlarımız göndərib bizə köməkliklərini göstəriblər. Həsir tam cənub zonasında. Bəli, bəli. Lap yaxşı. Lənkəran zonasında. Biz burada maşallah Şəkidə turistləri qarşılamaq üçün əldə olunan gəliri bütün respublika paylamış oluruq. Gəncədən nəsə gətiririk. Cənub zonasından nəsə xahiş edirik, göndərirlər. Qarabağ zonasından yoldaşlar var. İndi işğal altında olsa da analar, nənələr yenə də əlləri var olsun. Xalçalar toxuyurlar bu mehmanxanalarda, yenə də döşənmiş vəziyyətdədir. Turizmdən gələn gəlirlər insanlara biraz çatmır ki, o hər bir insan maddi vəziyyətinə nə dərəcədə təsir eləmiş olur. Məsələn, mən deyirəm, izah eləyə bilmirəm ki, bu turist gəldi tutalım Şəkiyə. Elə hesab eləyək ki, bir həftə qaldı və təxminən 100 manat pul xərclədi. İzah eləməyə çalışıram sadə məsələn nümunələrlə ki, mən əgər haransa bir yeri işlədirəmsə, oradan gəlir əldə eləyirəmsə, bərbərin yanına ayda bir dəfə gedirdimsə, maddi rifahım yaxşılaşdığına görə bərbərə ayda 2 dəfə gedirəm. Onun da maddi vəziyyətinə təsir eləyir. Taksi sürücüləri taksi idarə eləyirlər, turistləri daşıyırlar. Əvvəl gün ərzində yerli vətəndaşlardan məsələn 5 nəfər daşıyırdılarsa, indi 15 nəfər daşıyırlar, onların da maddi rifahına müsbət təsir eləyir. Yəni ən primitiv məsələlərdir. Gəlib burada tükanlardan nəsə alırlar. Mehmanxana işlədən yoldaşlar, sizin kimi bu gözəl yerləri işlədən insanlar gedib hardansa xaricdən almırlar. Buradan bizim bazardan gedib bazarlıq edirlər. Ət alırlar, göyərti alırlar, meyvə tərəvəz alırlar. Bu turistlərin gəlməz Şəkiyə özün belə bir uza verir. Əlbəttə ki, turistlərin Şəkiyə gəlməsi yəni həm yerli əhalinin, həm də yerli büdcənin yəqin ki, nə boyda kömək olur. Yani insanlarımız elə bir dövrdür ki, insanlarımız hamısı bir-biri ilə dolanır. Bəli. Yani birinə nəsə yaxşı olanda, o birisinə də yaxşı olur. Yani
Ümumiyyətlə, insan özü özünə nə arzulayırsa, nə yaxşı şey arzulayırsa, qarşısındakını da o şeyləri arzulamalıdır, o şeyləri istəməlidir ki... Yaxşı qonşu qonşusun, iki inə əhli istəyər. Bəli, bəli. Ay maşallah. Oldu, vaxt uzun, düz 15 dəqiqədən çoxdur ki alıram. Üzürlə hesab edeyim, səhər tezdən gəlmişəm bura ki insanlar olmasın. Həm işinizi narahat eləməyək görmək. Sağ olun, çox sağ olun, hər zaman gəlin. Yəni gördüyünüz bu skamyalardır, şeylərdir, stolların üzərində olan o naxş işləmələrdir, bəli, natural şeylərdir. Bunlar hamısı öz əlimizdən çıxan, yəni öz nəsə indi yaxşı biz öz bacarığımızdan kötüklərdir. Bunların hamısını özümüz öz əlimizlə elədiyimiz işlərdir. Lap yaxşı, indi ağacları ağardırdınız, əlinizdə hələ qaldı yarımçıq. Yəni estetik vidi nə qədər gözəl olsa, bəli, o qədər yaxşı olar. Yəni gələn turistin də, gələn qonağın da, yəni istəyir yerli olsun, istəyir yabancı olsun, yəni gələn göz oxşamalıdır. Biz burada öz mədəniyyətimizi təmsil edirik. Ay maşallah. Oldu. Sağ olun. Sağ olun. Minnətdaram. Görüşərik inşallah. Sağ olun. Sağ olun. Sağ olun.